Hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Hər birinə və burada oturan bütün icra başçıları ki, mən təyin eləmişim hamısını. Mən demək istəyirəm ki, Mehriban Əliyevə, İlham Əliyevə, sizə yalvarıram, sizə qurban olum. Mən köməklik eləyim, mən bu uşaqları saxlaya bilim, 2 dənə uşağım var. Özüm kiraya qalıram. Ərib işləmir, özüm işləmirəm, bu uşaqları saxlaya bilmirəm, sizə yalvarıram, sizə qurban olum. Mən uşaqlarımı saxlamağa mənə kömək eləyim, Mehriban Əliyev. Sən də anasan, sən də mənə başa düşərsən. Mən çox pis vəziyyətdəyəm, başıma dönəm. Sənə qurban olum. Yalvarıram sənə. Mənə kömək ol. Səndən heç nə istəmirəm. Bu uşağı saxlamağa mənə kömək elə. Bu uşağın yeməyi, sütü, pampirisi. Mən bu uşağı saxlaya bilmirəm. Mikanım olmur. Anam, atam, bacım, qardaşım. Onlar da kasıbdır. Onlar da mənə kömək eləyə bilmir. Özüm kiraya qalıram, 40 manat Apple-ı verirəm, qaz pulu, qazım da yoxdur, qazımı da kəsiblər. İşıq da yazır şotcikdə, onlara verə bilmirəm. Bu evdən mənə asılı, mən gedəcək yerim də yoxdur ki, gedim, uşaqlarımı saxlayım. Ərim də işləmir. Sənə yalvarıram, bir ana kimi, bir vətəndaş kimi, bizə kömək ol. Bizim sizdən başqa heç kəsimiz yoxdur. Allahdan bir dənə ümidim var, sizlər mənə kömək eləyərsiniz deyə. Allahdan o ümidim var. Mehriban Əliyev, yalvarıram sizə mənə kömək olun. Mən bu uşaqları saxlaya bilmirəm. Çox çarəsizəm. Çox çıxılmaz vəziyyətdəyəm, boşuna dönəm. Bu uşağın sütü, yeməyi, sabaha bunun heç nəyi yoxdur, nə sütü var. Nə kartoşka var, bunu pişirin, bu uşağa verin. Heç nəyə yoxdur, yalvarıram sizə, qurban olun. Bu uşağı ac qoymun. Özüm Seyid qızam. Elə bir ki, bu boyda əhalin içində Allah Taala bir əhli beyti, bir dənə Quranı sizlərə əmanət edib. Mən də o əhli beytdənəm. Mən də Peyğəmbər nəslindənəm. Düzdür, Allah Taala bizi saxlayır, qurban olum Allaha, ac qoymur. Amma ki, bu uşaqları mən yox yerdən saxlaya bilmirəm. Çünki ərim işləmir, özüm işləmirəm. Düzdür, Allah Taala yox yerdən saxlayır, qurban olum Allaha, amma çatdıra bilmirəm. Mütləq bunları saxlamağa pul lazımdır, bunları saxlamağa iş lazımdır. Yalvarıram sizə, sizə qurban olun, bu uşaqlarımı tələf olunmasın. Bu uşaqlarıma kömək edin, bu uşaqlarımı yaşada bilin. Mən də bir anayam, sizə yalvarıram. Bir ana kimi, bir insan kimi bu uşaqlarımı saxlamaqda mənə kömək olun, Mehriban Əliyev, İlham Əliyev, məmurlar, dövlətli adamlarımızdan, imkanlı adamlarımızdan mənə kömək eləyin. Bu uşaqları saxlaya bilin. Yalvarıram sizə, Mehriban Əliyev. Çox yalvarıram, çox çarəsizəm. Çox çıxılmaz vəziyyətdəyəm, başa dönüm.